Hər vaxtınız xeyir. Bu gün sizə Masazır qəsəbəsində çox hündür ərazidə kubçalı 2 mərtəbəli 4 otaqlı qoşadaş kürsülü həyət evi çəkib təqdim eləyirəm. Masazırın girişinə yaxın məsafədədir. Ev elə bir yerdə yerləşir ki, heç bir probka görmədən evə və hər yerə getmək olur. Bakı-Sumqayıt yolunun çox yaxınlığındadır, həm də Masazırın giriş hissəsində. Baxın, bu evimizin həyət hissəsidir, yağışlı havadadır. İndi yağış təzə dayanıb, ona görə yer yurtsudur. Sənədi kupçadır, qiyməti 86 min manat, real alıcı endirim olacaq. Bu evimizin birinci mərtəbəsinin koridor hissəsidir. Orada yerləşir sanitar qovşağı, mətbəxi, bura qarderob yeridir, burada isə qonaq otağımızdır. Birinci mərtəbədə zal, mətbəx, sanitar qovşağı, bir də pilləkən hissədir. Bax, burada girişdə göstərmədim. Bax, bunun üstü bağlıdır. Kombi burada yığılacaq. Yeri də qoyulub hamısı. Burada yerləşir mətbəximiz. Bu evimizin mətbəxidir. Burada yerləşir sanitar qovşağı birinci mərtəbə üçün. Qiymət 86 min manat, real alıcıya endirim olacaq. Burada qardırob hissədir. Qalxaq ikinci mərtəbəyə. Telefon nömrəmiz 055 843 61 43. Həm zəng çatır, həm də WhatsApp var. Buyurub əlaqə saxlaya bilərsiniz. Masazırda çox gözəl yerdə. Masazırın çox da dərinliyi deyil. Həm Masazırın mərkəzi yolu, həm də Bakı-Sumqayıt yoluna yaxın bir məsafədədir. Gördüyünüz 3 otaq yataq otaqlarıdır. Burada isə sanitar qovşağıdır. İşıqları vurun. Baxın, bura bizim sanitar qovşağımız oldu. İkinci mərtəbə üçün. 1, 2, bu da üçüncü yataq otağı. Bu yataq otağından balkona da çıxış var. Burada balkon hissədir. Bayaq çəkilişdə gördünüz. Bu isə üçüncü yataq otağıdır. Buyurub əlaqə saxlaya bilərsiniz. Evlərimiz çoxdur satışda. Yerinə, məkanına, ölçüsünə görə dəyişir qiyməti.